Bu Bakıdan nə qədər söz deyən var, heç birində bir də rəvayət olmaz. Namik gidər, əşad yazsa rəvayət, səninkindən əsər əlamət olmaz. İnşallah bir dənə rəvayət yazarsan, məni sevən bu qədər cəmaət olmaz. Rəvayətin nöş yazım səndən sonra, məndə dosta qarşı siyasət olmaz. Mən o rəvayəti elə yazmışam, 100 dənə yazsam da kifayət olmaz. Mən yuxu görsəm də mənim yuxularım, gizgici yuxulardan ibarət olmaz. Kim ki qəbul eyləmir ustadları, onda heç vaxt düz istiqamət olmaz. Mənim haçandan olmuşam ustadım, bunu deyən insanda ləyaqət olmaz. Ləyaqətdən zəddən söhbət eyləmə, mən qorxuram canın səlamət olmaz. Laf nədən söhbət eyləyim səninlə, sən tərəfdən məndə xəsarət olmaz. Tariqa yox meşdə gedib gəlginə, saqqal saxlamaqla ibadət olmaz. Hey diginən sən variqa mal belə, yenə də söz və sübut dəlalət olmaz. Ola bilər ki, yaxşı şair olarsa, Rəşad səndən adam nəhayət olmaz. Mal nədir, mən Kərbəlaya getmişəm, sən kimlə qismət ol ziyarət olmaz. Sən hansı ki ziyarətə gedərsən, sən elə həmən bir də kəramət olmaz. İmam yerinə kəramətsiz deyirsən, bunu deyən kafirdə xəcalət olmaz. Mundar ibadətə getsən, görərik kimin canına xəqarət olmaz. Seydə murdar sözünü deyirsən necə, bizdən şərafətli nəzabət olmaz. Sən deyənlər bozduq olar ay Rəşad, mən deyən qədər də nəqarət olmaz. Seydə lağ eləyər buna əl salarsız, nə bunda nə sizdə ədalət olmaz. Обращение к родному городу. По такому поводу мучу воду в омуте.